Azərbaycanda ictimai siyasi sabitlik yaratdıq. Əminamanlıq yaratdıq. Bu bizim böyük nailiyyətimizdir. Dəfələrlə demişəm, həyatımın son dəqiqəsinə qədər mən bu xidməti edəcəyəm. Və heç bir şey məni qorxutmur. Heç bir şey də məni çəkindirmir. Və mən bütün bu təxribatların, terrorların qabağında durmuşam və duracağam. Azərbaycanın müstəqilliyini qorumuşam, qoruyacağam. Əgər hansı bir namərd gülləsi, hansı bir terrorçu gülləsi məni həyatdan götürərsə, mənim özüm də, mənim evlatlarım da müstəqil Azərbaycanın yaşaması yolunda qurban olmağa hazırım. Bəziləri bizə inanmırdı. Bəziləri ehtiyat edirdi. Bəziləri təxribat edirdi. Ancaq biz bütün sınaqlardan çıxdıq. Bütün çətinlikləri aradan qaldırdıq. Bütün bizə göstərilən müqavimətlərə sinə gerdik və verdiyimiz sözə əməl etdik. Əgər Heydər Əliyev xalqın tələbi ilə 93-cü ildə Azərbaycana gəlməsəydi, Azərbaycan dağılacaqdı və beləliklə bizim müstəqilliyimiz yenə də yarımçı qalacaqdı, necə ki 20-ci əsrin əvvəllərində. Heydər Əliyevin hakimiyyətə gəlməsi əlbəttə ki, tarixi hadisədir və bu gün biz onun yolu ilə gedirik. Onun qoyduğu siyasət bu gün yaşayır, zənginləşir.